Böyük Britaniyanın Azərbaycandakı səfiri Fergus Old Zəngilan və Qubadlı rayonlarına yola düşüb. Bu barədə Britaniyalı diplomat Twitter'da yazıb. Zəngilan və Qubadlıya ilk səfərimi hazırlaşıram. Ümid edirəm ki, İngiltərə-Fransa oyununa baxmaq üçün vaxtında qayıdacağım. Mən əlbəttə ki, İngiltərəyə azarkeşliyə edəcəm. Bəs siz, deyə səfir paylaşımda qeyd edib. Xatırladaq ki, dekabrın 9-da Böyük Britaniyanın Azərbaycandakı səfiri Fergus Old, Xarici İşlər Naziri Ceyhun Bayramovla görüşdə mövcud mina təhdidinin aradan qaldırılması istiqamətində səylərin, ərazilərin təmizlənməsi sahəsində Azərbaycana verilən dəstəyin davam edəcəyini bildirib.